Dekabrın 23-də keçiriləcək bələdiyyə seçkilərində iştirak edən gənc namizədlərin təbliğat kampaniyası diqqət cəlb edir. Əsas müxalifət partiyalarının iştirak etmədiyi bələdiyyə seçkilərində sosial şəbəkələrdə fəallığı ilə seçilən gənclərdən bir neçəsinin namizəd kimi qatılması seçkilərə maraq artırıb. Gənc namizədlər təbliğat kampaniyalarında bələdiyyələrin həll edə biləcəkləri problemləri qabardaraq buna ictimai diqqəti cəlb edə biliblər. Xətay bələdiyyəsinə namizəd olan 25 yaşlı Rusif Məmmədsoy seçki marafonundan danışıb. 23 dekabr 2019-cu il tarixində keçiriləcək bələdiyyə seçkilərinə qatılmağım mövcud problemlərlə bağlıdır. Düşünürəm ki, artıq bütün strukturlarda, eyni zamanda bələdiyyələrdə gəncləşdirmə siyasəti aktiv özünü büruzə verməlidir. Bu mənada biz gənclərin də üzərinə çox böyük yük düşür, məsuliyyət düşür və biz bu məsuliyyətin altına girib buradan uzaq qalxmalıyıq, çıxmalıyıq. Bu mənada hesab edirəm ki, Xətay rayon sakinləri mənə və mənim kimi inandıqları namizədlərə, yəni potensialı olan perspektiv vəd verən namizədlərə səs verəcəklər. Artıq bələdiyyələr bildiyiniz kimi çox yaşlı insanlarla əhatə olunub. Təbii ki, biz demirik ki, yaşlı insanlar ümumiyyətlə sıradan çıxmalıdır. Biz onların təcrübəsindən yararlanmalıyıq. Lakin hesab edirəm ki, artıq ön plana çıxmalı olan gənclərdir. Daha enerjili, daha çevik olmağımızı nəzər alaraq və bu mənada özümü onlardan daha yüksək qiymətləndirdiyim üçün hesab edirəm ki, mən bu seçkilərdə qalib gələrək sizə şərəf və ləyaqətlə xidmət edəcəm. Ölkədə aparılan kadr islahatlarının məntiqi davamı kimi bələdiyyələrdə də bu ənənənin davam edəcəyinə inanıram. Ümidlərimiz böyükdür. Və biz hər birimiz, mən də bütün gənclərin adından deyirəm ki, biz inanırıq ki, bu bələdiyyə seçkilərində məhz gənclər ön plana çıxacaq və əsas qanunverici şəxslər kimi məhz gənclər olacaq, yəni sədrlər gənclərdən ibarət olacaq. Bizim platformamızın prioritet təşkil edir xalqın rifahı, onların mövcud problemləri. Təbii ki, bələdiyyələrdə baş verən mövcud problemlər saymaqla bitməz. Biz bunu o dəqiqə gələn kimi, yəni bunu həll edə bilmərik, buna zaman lazımdır və ən əsası siz seçkidə aktiv iştirak edib bizi seçməlisiniz ki, biz bu problemləri aradan qaldırmağa çalışaq. Astara rayon Hamoşam kənd bələdiyyəsinin namizədi Donur Fətəliyev kəndlərindəki problemlər barədə danışıb. Problem sistem problemləri də icra hakimiyyətinin asıllıq, əgər mən bələdiyyə üzvü və sonradan sədri seçdirəmsə, bu problemlərin aradan qaldırılması üçün icra, bələdiyyə liderini idarə etmə strukturların bir arasında sərhədi müəyyən etmək üçün əlimdən gələn edəcəm. Eyni zamanda bələdiyyənin şəffaflığı ilə bağlı problemlər var. Bu şəffaflığı ən yüksək dərəcədə təmin edəcəm. Bələdiyyə iclasları birmanalılara, bütün seçicilərə açıq olacaq. Bələdiyyənin hesabatları 6 aydan bir bələdiyyə vətəndaşlara hesabat verəcək.